Kanalımıza müraciət edən Bərdə rayon Kətəlparaq kənd sakini Naibə Yusufova bildirir ki, iki övladı ilə birlikdə çətin şəraitdə yaşayır. Deyir ki, həyat yoldaşı 4 il öncə ailəni tərk edib, onlar boşanıblar və həyat yoldaşı uşaqlarına görə aliment ödəmir. Naibə Yusufova gündəlik işlərdə çalışır, övladlarını məktəbə yola saldığı üçün daimi işi yoxdur. Vətəndaş maddi vəziyyəti ilə bağlı yardım istəyir. Təfərrüatlar video müraciətdə. Bərdə rayon Kətəlparaq kəndində yaşayırsınız və yoldaşınız da bəli. Uzun illər bundan qabaq iş adı ilə gedib. İş adı ilə gedib gəlməyibdi, aliment vermir. Biraz möhkəm danış, zəhmət olmasın. Aliment vermir, iki uşaqla qalmışam kirələrdə. Xahiş edirəm xalqımızdan, ordumuzdan mənə köməklik eləsin. Sosialla yardım. Sosial yardım da almırsınız. Heç nə, heç. Özündə işləmirsən. Heç nə, uşaqlarım məktəbə gedir, otururam evdə uşaqla elə. Məhkəməyə zəd almaqla bağlı eləmişəm, kömək eləmiblər. Təzən ailə qurdum. Gedirəm 5 manat alıram, mən gətirim onun kirə verim, yoxsa uşağımı dolandırım. Xahiş edirəm, mənə köməklik eləsinlər. Uşaq məktəbə gedəndə işə gedirəm, məktəbə getməyəndə işə gedirəm, məktəbdən də qalanda otururuq evdə. İş olanda gedirəm, 5 manat alıb gətirirəm, verirəm yeməklərini. Məcazi mənimdə 5 manat, yox, həqiqətən elə 5 manat elə. Həqiqətən də elə, gördüyümüz işə görə 5 manat. Boşan mənə bağlı aliment ola, kağız var, o ola, onun da imkanım yoxdur gedib almağa kağız. Toz rayonundan gedib siz boşanmanı təsdiq edən kağız almalısınız qeydiyyat şöbəsində. Bəli, bəli, ondan sonra siz sosial... Bəli, o kağız almalısınız. Aliment ödənməlidir. Bəli, 4 ildə hələ bir dəfə deyim ki, qoy mən görmüş uşağım nağar neyinir, heç nə. Bəyaz döv, körpə uşaqlar, dil qanmaz uşaqdır. O atıb gedib, mən neyinim də. Heç kim kömək eləmir, heç kim. Aha. Heç kim, heç sara. Heç sardan gəlirim yoxdur, almıram, heç sara. Uşaqların neçə yaş var, anam? 11 yaşı birdir, 10 yaşda birdir. Mən imkan barəsində, bax bu uşağı hələ mən kəsirməmişim. Sünnət eləyəməmişsiniz? Yox, yox, heç nə eləyəməmişim. Heç nə, imkan barəsində. İmkanım yoxdur. Mən gedirəm işə 5 manat alıb gətirirəm, verirəm bunların çörəyini. Mən bunların çörəyini verim, evin kirəsini verim. Mən hansını eləyim. Sağ olsun, elə burada qonşu var. O elə yemək sad qayrında gətirir hərdən verir ki, alın deyir. Deyir, əlimdə bu əldə, görün qadın əlini oxşur, yoxsa kişənin. Mən xalqımızdan kömək istəyirəm.